Dəyərli dostlar, xoş gördük. Bu gün çox-çox təcili formada kupçalı 50 kvadrat 2 otaqlı evin ümumi qiyməti 37500 manat. Bəli, kupçalı, yaşayışlı 2 otaqlı evin ümumi qiyməti 37500 manat. Qarşıda gördüyümüz bu qapı əsas giriş qapısıdır. Əsas qapıdan evə daxil olduqda solda evin mətbəx sahəsi bizi qarşılayır. Yaşayışlı bir evdir. Yaşayışlı ev olduğu üçün zəruri olan şəraitlər yaradılıb. Davam eləyək. Dəyərli dostlar, parkın, məktəbin, dayanacağın bütün ictimai yaşayış obyektlərinin bir addımlığında yerləşir. Burada sanitar qovşaq, qaz, su, işıq, bütün kommunallar ərazidə fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Xırdalan şəhərində AF Parkın tam olaraq yanında yerləşir. AF Park yaşayış kompleksinə hardasa 150-300 metr məsafədə. Burada evin qonaq otağı, qiymət 37500 manat. Bugünkü gündə büdcə azdırsa, kommersiya məqsədi ilə özünüzə mülk axtarırsınızsa, bundan ideal təklif ola bilməz. Alıb rahat şəkildə 300-350 manata icarəyə də vermək mümkündür. Burada isə evin yataq otağı. Qiymət 37500 manat. Çox kiçik həyəti var. Paltar filan başından asmaq üçün hardasa bir 5-6 kvadratlıq həyəti var. Qiymət 37500 manat. Xırdalan şəhər AF Parkın yanı. Sağ olun, salamat qalın.